Aytən Sədaqət qızı Səfərova. Ağsu şəhərində anadan olmuşdur. 6 yaşını etibarən ailəsinə birlikdə Rusiyanın Tümən vilayətindən Niyagan şəhərində köçmüşdür. Lakin bir neçə ildən sonra, qardaşın vəfadından sonra ailəsi ilə Azərbaycana qayıdırlar. Onun əmək fəaliyyəti Aynaz Yerkolo qəzetlərindən başlamışdır. 1998-ci ildən radiolarda fəaliyyətə başlamış, sonrasında İsti-İsti verilişində aparıcı olmuşdur. O, 2005-ci ildə ailə həyəti qurmuş, 2006-cı ildə isə qız övladı dünyaya gəlmişdir. Aytən Səfərova indiyə qədər bir çox verilişlərdə və radiolarda aparıcı fəaliyyətlə məşğul olmuşdur. O, 2015-ci ildə ikinci dəfə ana olmuşdur. Onun bu dəfə oğlu dünyaya gəlmişdir. 2018-ci ildə isə Aytən Səfərova üçüncü dəfə ana oldu. Onun Nizami adlı oğlu dünyaya gəlib. 2019-cu ildə isə ikinci dəfə ailə həyəti qurduğu ərinin soyadı olan Preyeva soyadını götürmüşdür.